Hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlər izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatmağı üçün bəyəni paylaşmağı unutmayın. Azərbaycan Respublikasında 104 yeni koronavirus infeksiyasına yoluxma faktı qeydə alınıb. Həmin şəxslər xüsusi rejimli xəstəxanalara yerləşdirilib. Azərbaycan Respublikası Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumatda koronavirusun götürülən analiz nümunələri müsbət çıxmış 1949-cu il təvəllüdlü vətəndaşın səhhətinin stabilləşdirilməsi ilə bağlı aparılan reanimasiya tədbirlərinin nəticə vermədiyi və dünyasının dəyişdiyi bildirilib. Onun ailə üzvləri, ünsiyyətdə olduğu digər şəxslər müəyyən edilir və karantinə götürülür. Eyni zamanda koronavirus infeksiyasına yoluxmuş 38 nəfərin müalicə olunaraq sağaldığı bildirilib. Hazırki dövrədə ölkəmizdə 926 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 101 nəfəri müalicə olunaraq sağalıb, 9 nəfəri isə dünyasını dəyişib. 816 nəfərin xüsusi rejimli xəstəxanalarda müalicəsi davam etdirilir. Həmin şəxslərdən 27 nəfərin vəziyyəti ağır, 35 nəfərin vəziyyəti orta ağır qiymətləndirilir. Digər vətəndaşların səhhəti isə stabil olaraq qalmaqdadır. Xatırladaq ki, ötən müddət ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 57.371 test aparılıb. Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli Kərimlinin köməkçisi Faiq Əmirli inzibati qaydada həbs edilib. Səbaylı rayon məhkəməsində hakim Ülviyyə Şükürovanın sədirliyi ilə keçirilən məhkəmə prosesində Faiq Əmirli barəsində 30 sutka inzibati həbs qərarı verilib. O, inzibati xətalar məcəlləsinin 211-ci, yəni epidemiya əleyhinə rejimin sanitariya, gigiyena və karantin rejimlərinin pozulması maddəsi ilə ittiham edilib. Azərbaycan Xalq Cəbhəsi Partiyasından verilən məlumatda isə Faiq Əmirlinin həbsinin siyasi fəaliyyəti ilə bağlı olduğu vurgulanıb. Rəsmi qurumlar AXCP fəalının saxlanılması barədə hələ məlumat yaymayıb. Bugün həmçinin Azərbaycan Demokratiya və Rifah Hərəkatının Binəqədi rayon təşkilatının idarə heyətinin üzvü Vəfadar Əliyev inzibati xətalar məcəlləsinin 535-ci, yəni polisin qanunu tələbinə tabe olmamaq maddəsi ilə təqsirli bilinərək 30 sutka inzibati həbsə məhkum edilib. Azərbaycan Demokratiya və Rifah Hərəkatından verilən məlumatda Binəqədi rayon polis idarəsinin 7-ci polis bölməsinin əməkdaşlarının aprelin 8-də Vəfadar Əliyevi heç bir izahat vermədən evindən apardıqları bildirilib. Rəsmi qurumlar Vəfadar Əliyevin saxlanılması barədə hələ açıqlama verməyib. Xatırladaq ki, karantin rejimi dövründə Azərbaycan Demokratiya və Rifah Hərəkatından daha bir fəalı Şakir Məmmədli 15 sutka inzibati həbsə məhkum edilib, 2 fəalı cərmələnib, 3 fəalını isə xəbərdarlıq edilib. Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyindən verilən məlumatda işsiz şəxslər üçün nəzərdə tutulan bir dəfəlik ödəməni ailədə əmək qabiliyyətli, lakin faktiki işsiz olan və həmin ailələrin sosial ödəniş almayan övladlarına veriləcəyi bildirilib. 2020-ci ilin 1 aprel tarixinə qədər işsiz kimi qeydiyyata alınanlarla yanaşı, xüsusi karantin rejiminin davam etdiyi dövrdə də işsiz kimi qeydiyyata alınan şəxslər bir dəfəlik ödəməni alacaq. Artıq bir dəfə müraciət etmiş şəxsin təkrar müraciətinə ehtiyac yoxdur. Həmçinin şəxsiyyət vəsiqəsinin müddəti bitmiş şəxslər üçün də xüsusi karantin rejimi dövründə müraciət imkanı yaradılıb. Belə ki, onların şəxsiyyət vəsiqəsinin müddəti xüsusi karantin rejiminin sonuna dək uzadılıb. Milli Məclisin bugün keçirilən iclasında Elman Rüstəmovun Mərkəzi Bankın İdarə Heyətinin üzvü vəzifəsinə təyin edilməsi haqqında məsələ müzakirəyə çıxarılıb. Məsələ səsə qoyularaq qəbul edilib. Qanunvericiliyə əsasən Mərkəzi Bankın İdarə Heyətinin üzvləri vəzifəyə 5 il müddətində təyin edilir. Mərkəzi Bankın İdarə Heyətinin sədrinin birinci müavini və digər müavinlər də 5 il müddətində vəzifəyə təyin olunur. Qeyd edək ki, Elman Rüstəmov axırıncı dəfə Milli Məclisin 2015-ci ilin 3 aprelində keçirilən iclasında Mərkəzi Bankın İdarə Heyətinin üzvlüyünə təsdiq edilmişdi. Xatırladaq ki, Mərkəzi Bankın İdarə Heyətinin sədrinin birinci müavini Alim Quliyevdir. Baş bankir Elman Rüstəmovun müavinləri isə Vadim Xubanov və Avtandil Babayevdir. Onlar 2017-ci ilin mart ayında Milli Məclisin qərarı ilə Mərkəzi Bankın İdarə Heyətinin üzvləri seçilib. Koronavirusun dünya iqtisadiyyatına vurduğu maddi zərər hesablandı. Belə ki, koronavirusun yayılması səbəbiylə 2 il ərzində dünya iqtisadiyyatına dəyən ümumi zərərin 5 trilyon dollardan çox olacağı güman edilir. Bu barədə Bloomberg nəşri Wall Street banklarının hesablamalarını istinadə məlumat yayıb.
Məlumatda dünyanın 1930-cu illərdən bəri sülh dövründə ən dərin tənəzzülə uğradığı bildirilib. Ekspertlər tənəzzülün qısa müddətdə olacağını proqnozlaşdırır, lakin iqtisadiyyatın böhrandan əvvəlki səviyyəyə qayıtması üçün ən az 2 il vaxt lazım olduğunu da qeyd edirlər. Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.